üsyan etdi. Təsadüf elə gətirir ki, bu da Qənirə Paşayevanın sözlərindədir bu mahnımda. Və 2007-ci ildə yazmışam bu mahnını. Bu da belə hisslərdən doğan bir əsərdir. Və çox sevirəm və bu mahnı yadımdadır yarananda mənə o qədər ifaçılar tərəfindən zənglər oldu, o qədər maraqlı fikirlər deyirdilər. Adlarını çəkməyəcəm, yəni bizim səhnəmizin ulduzları. Məsələn, biri mənə zəng vurdu, dedi ki, Aygün xanım mahnını dinləyirəm və elə bil ki, məsələn, sola dönəcəm, amma birdən-birə sağa getdi. Mahnı yəni ki, tamam fərqli bir belə nəticəyə gəlib çıxırsınız, necə maraqlıdır filan. Yəni, musiqiçilər bu mahnını çox yüksək qiymətləndirdilər. O vaxtlar bir müddət çox populyar oldu.